Xaçmaz sakini Elşad Kərimli 10 ildən çoxdur ki, müğənni kimi elçənliklərində iştirak edir. O, özünün maddi ehtiyaclarını bu sahədən əldə etdiyi gəlirlə qarşılayır. Müğənni bildirir ki, ansambl formalaşdırdığı gündən fəaliyyətini rəsmiləşdirib və vergi ödəməyə başlayıb. 10 il bundan öncədən biz mən özümüz üçün yəni vergi kartı hazırlamışıq. Bu bizdə olub, fəaliyyətimizlə bağlı. Amma bu il qərarlar dəyişdi. Əvvəl gəlirimizin 2% vergi idarəsinə təqdim olunurdu. İndi 15 manat civarında bu məbləğ 15 manatdan 30 manat civarına qədər köçürülür vergi idarəsinə, yəni gəlirimizin. Elşad Kərimlinin rəhbərliyi etdiyi ansamblin hər bir üzvü vergi ödəyir və ya müvafiq quruma hesabat verir. O bildirir ki, ansamblin hər bir üzvü vön əldə edib. İndi bu qanunlar dəyişəndən sonra tam biraz başqalaşıb. Yəni o mənada ki, artıq biz gəlirdən asılı olmayaraq, bundan qabaq kvartal əvvəlki illərdə 3 aydan bir gedib təqdim olunurdu dövlət büdcəsinə. Amma indi aylıq olub. Hər ayda gedib təqdim eləməlisən, öz açotu verməlisən ki, sən nə vaxt toyda olmuşsan, ya olmamışsan, fəaliyyətindən bağlı məlumat verməlisən, ümumiyyətlə, vergi idarəsinə. Əvvəllər musiqiçilərin vergiyə cəlb olunması iki üsulla aparılırdı. Birincisi müğənni, yəni işə götürənlə hər bir ansambl üzvü, yəni işçi arasında əmək müqaviləsi bağlamaq və onlara əmək haqqı ödəməklə. İkincisi isə ansambldakı hər bir musiqiçi özü ayrılıqda vön əldə etməklə həm vergi, həm də hesabat verməklə. 2017-ci ildən isə qanuna bir sıra dəyişikliklər edilib. Verginin faizinin müəyyən olunmasına gəlincə isə bir dəfəlik məbləğ müəyyənləşdirilib 30 manat məbləğində. Bu məbləğ Bakı şəhərində 2 misli, digər Sumqayıt, Gəncə, Xırdalan şəhərlərində 1.5 misli, digər Lənkəran, Şirvan, Mingəçevir bu kimi şəhərlərdə 1 misli, digər rayon və şəhərlərdə isə 0.5 misli məbləğində müəyyənləşdirilib. Yəni həmin rayonlarda, şəhərlərdə fəaliyyət göstərən vergi ödəyiciləri həmin rayonlar üçün müəyyən olunmuş əmsala uyğun sadələşmiş verginin məbləğini ödəməklə vergi orqanlarının müvafiq qəbzi götürürlər, yəni sadələşmiş vergi üzrə qəbzi, sabit qəbzi götürməklə fəaliyyətlərini göstərə bilirlər. Bütün tələblər Əmək Məcəlləsi və Əmək Qanunvericiliyinə aid olan digər hüquqi aktlarla tənzimlənir.